Mən çıxardıb kimsə onu yerinə qoyur. Özü də 50 minlik maşında oturur. Mən 3 il döyüşdə olmuşam. Zaten onda canımı qoymuşam torpaq uğrunda. Kanalımıza müraciət edən Ağcabədə rayon Boyatı kənd musiqi məktəbinin bir qrup işçiləri bildirirlər ki, onlar uzun illərdir musiqi məktəbində çalışıblar və lakin nədənsə məktəbin direktoru onları işdən çıxarıb və yerinə başqa adamları götürüblər. Səbəbini öyrənmək istədikdə isə cavab ala bilməyiblər. Vətəndaşlar deyirlər ki, məktəb direktoru 50 minlik maşın sürür və məktəbdə korrupsiya hallarının baş verdiyini güman edirlər. Onlar kanalımız vasitəsilə ölkə rəhbərliyinə və baş prokurorun yanında korrupsiya qarşı mübarizə idarəsinə müraciət edərək məktəbdə araşdırma aparılmasını xahiş edirlər. Daha ətraflı şikayətçilərin öz dilindən işdək. Boyat musiqi məktəbində işləyirəm. Məni Qənnə müəllim işdən çıxardı. Buna deyirik, nə əsasla? O atır qalim müəllim üstünə, o da atır direktorun üstünə. Yəni özüm üçün torpaqda can qoymuşam. Mən 150 manat maaş alıram. Onu nəsə verir, mən çıxardıb kimsə onu yerinə qoyur. Mən xahiş edirəm Respublika prokurorluğuna. Gəlinə müəllimin gəlsin 5 illik fəaliyyətini yoxlasınlar. Korrupsiya idarəsindən. Gəlsinlər Gəlinə müəllimin 5 illiyin zadını yoxlasınlar. Bir də Qənnə müəllim 50 minlik maşında oturur. Buna deyir ki, nə əsasına? Bu atı Qabil müəllim üstünə, o da atı Qənnə müəllim. Mən uzun illərdir Ağcabədi rayonun Boyat Uşaq Musiqi Məktəbində gözətçi işləmişəm. İndi məni işdən azad eləyiblər. Mən gedib xəstəxanadan arayış da alıb, sağlamlığım haqqında arayış alıb vermişəm. Vermişəm Qənirə xanıma. Qənirə xanım da deyir ki, regionun rəisi Qalib Həsənovluqdur. Onun da qəbulunda olmuşam, onun da. Heç biri bunlarda nə maddi maraq varsa deyir, yox, sən işdən çıxmalısın. Qənirə xanım kimdir? Qənirə xanım Ağcabədi rayonun Boyat Uşaq Musiqi Məktəbinin direktoru. İndi də sizdən xahiş edirəm, ölkənin prezidentindən, cənab prezidentdən, korrupsiya idarəsinə, baş prokurorluqdan, Ağcabədi rayonun Boyat Uşaq Musiqi Məktəbinin, Qənirə xanımın 5 illik fəaliyyətin yoxlanılmasını sizdən tələb edirəm, xahiş edirəm. Rayon Boyat Kənd Uşaq Musiqi Məktəbinin xadiməsi. O 1992-ci ildə mən bu məktəbdə yarım akladla 140 manat maaş alıram mən. Bu məktəbdə burada olan şagirdlərim, müəllimlərin ayağının altını tozu süpürürəm. Mənim heç bir yerdən də gəlirim yoxdur. Oğul yox, uşaq yox, heç kim yox, təkdən bir qadına. Xahiş edirəm cənab prezidentimizdən, Mehriban xanımla, Milli Məclisin sədri Sahiba Qafarovadan xahiş edirəm. Müəyyən bu işlərə yardım eləsinlər, bizə kömək eləsinlər. Yəni bizim haqqımız, hüququmuz burada tapdalanır. Biz həmişə prezidentimizi dəstəkləyirik, amma biz oturduğumuz yerdə heç bir səbəb olmadan bu məktəbin direktoru Qənirə xanım, Qasımova Qənirə Nizami qızı bizim əmrimizi verib işdən çıxardır. Nəyə görə? Mənim 140 manat maaşım ayrı bir yerdən gəlirim yoxdur, mənim çörək pulumdur. Nəyə görə o mənim çörək pulumu əlimdən alır? Mən ona dedim ki, siz nə əsasında məni çıxardırsınız? Bir sənət verin, dokument verin. Dedi ki, bunu regionu rəis eləyir. Mən getdim Qalib müəllimində, Qalib Həsənovunda, qəbulunda oldum. O da dedi ki, direktorunuz bilər, o çıxardır sizi, mən çıxartmıram. Hörmətli prezidentimizdən, cənab prezidentimizdən, Mehriban xanımdan xahiş eləyirəm. Mümkünsə əgər bizim işimizə baxsınlar, mən nəyin əməliyəm? Mənim 61 yaşım var, pensiya yaşımda deyil. Mən gedim, bugündən belə nə iş görüm ki, mən özümə çörək pulu qazanım, yoxsa gedim yolda oturum, dilənçilik eləyim mi? Bu düzgün deyil. Xahiş edirəm, əgər o məni bu işdən çıxardırsa, mən də tələb eləyirəm, xahiş edirəm sizdən. Prezidentimizdən acizanə surətdə xahiş edirəm ki, gəlsin bu Qənirə xanımın, bizim məktəbimizin direktoru Qənirə Qasımovanın 5 illik fəaliyyətin yoxlasın. Bəlkə mən günahkaram, mənim burada bir təqsirim var məni çıxardır. Axı, mən burada 140 manat maaş almışam, ayrı bir YNT-yə yol verməmişəm mən burada. Kimsə YNT-yə yol verirsə, buna da göndərsinlər. Baş prokurorluqdan xahiş edirəm, korrupsiya qarşı mübarizə idarəsindən xahiş edirəm ki, mümkünsə bizim işimizə əncam çəksin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.